İlk olaraq hər kəsə salam uşaqlar, mən Dvoz. Keçən səfər də 6 gün əvvəl kanalda videosu var. Əmim oğlu ilə vs atmışdıq, klanda olan biri ilə. Gedib o da video hazırlayıb. İndi videonun axırına qoyaram. Birincisi mən Vovcuyam, ikincisi də onun da əlim isti dör idi. Bu video izləyirsənsə. Yəni videonun axırında da qoyacağam. O da videonun axırında qoyacağam onun videosunu. Sevgilse gerek kimse ola köklü nəsil toy. Ondan sonra qəlbindəsə bağlanda düşün toy. Pul tapüzü ya elçi ged axırda nişan qoy. Yoxdursa pulun sevgi məhəbbət hələ qaçmır. Kör Gözlerimi nuru itirmiş düşüncə. Əslində bunun təkdir ən doğru düşüncə. Hakkı görə bilməyənin ismidir məncə. Hakkın günəşi doğmasadır mən hələ qaçmır. Qaçqın adını saldı qara yaddaşa düşmə. Qan almasaq əlbəttə ki düşməz başa düşmə. Üstə olur qardaşa deyil qardaşa düşmən. Öz düşməninin üstünə millət hələ qaçmır. Sən tək canavarsan şıxıyıb üstünə şirlər. Onlar meşə qanunlarını yaxşı bilirlər. Qaçmaq da İndi videonu da izlədiniz. Mən Vovçuyam. Gəlirsənsə gəl Vova. Sənə meydan oxuyuram. Gəl mənə VS-yə. 2 round olacaq. Kim utsa, day görək utsun əgər onun da videosunu hazırlayarsan da day. Nəysə, sağ olun, öpdüm.